Qədim zamanlardan Şəki öz ipəyi ilə dünyada şöhrət qazanıb. Burada istehsal olunan ipək dünya bazarında satışa çıxarılıb. Bir vaxtlar çox geniş yayılmış bu təsərrüfat növünün hazırki vəziyyəti heç də ürək açan deyil. Bu sahənin inkişafı üçün mütəxəssislər səylə çalışırlar. Azərbaycan Milli İlmlər Akademiyasının Şəki Regional Elmi Mərkəzinin Tut İpək Qurdu Seleksiya şöbəsində də bu istiqamətdə tədbirlər görülür. Mütəxəssislər yeni cinslər əldə ediblər. Və yerli cinslərdən 30-a qədər cinslərdən istifadə edərək biz hibrid seleksiyası işlərini, seleksiya işləri aparmışıq və bu seleksiya nəticəsində də biz eyni zamanda da mövsümi yemləmələr aparmışıq. Müəyyən müddət ərzində aparılan təcrübə və müşahidələr uğurla nəticələnib. Bizim 2 Şezem 4, GS 143 cins və Şezem 4 143, 143 Şezem 4 düzünə tərsinə hibridləri biz dövlət kət savad nailiyyətləri və sınağı üzrə dövlət komissiyasına təqdim etmişik. Deməli, bütün canlılar üzrə standart olduğu üçün tut ipək qurdunda da dövlət tərəfindən qəbul olmuş standart var. Almaz yaşar cins. Bizim yaratdığımız cinslər və hibridlər həmən hibridlərlə standart kimi müqayisə olunur. Burada cins və hibridlərdə yaşama, toxum vermə qabiliyyəti, yaş baramanın çəkisi, quru baramanın açılma qabiliyyəti və bu kimi digər üstün cəhətlər əsas götürülərək patentləşdirilir. Bugün biz yaratdığımız 1 qram qurddan 5,7 kilogram barama almaq mümkündür. Yəni, bu da o deməkdir ki, bir qutu standart götürülür. Yəni, bir qutuda 29 qram tütbək qurdu toxumu, 20 qram qurd olur. 20 qram qurddan biz nəzərdə tuturuq, artıca 100 kilo, 110 kilo barama. Sevda Rəsulqızı, Lalə Lətifova, Elmin Kərimov, Şəki.